Değerli izleyiciler, Yeniliklər gündəliyi bilgi paylaşımına baxırsınız. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 20 dəfə pozub. Su elə bir nemətdir ki, onu heç nə ilə əvəz etmək olmur. Bu mənada suya qənaət böyüdən kiçiyə hər kəsin borcu və vəzifəsidir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi hamını suya qənaət etməyə çağırır. İçməli suya qənaət etməyin ən yaxşı yolu əhalinin sudan düzgün istifadə etməsidir. İlk növbədə texniki su ilə içməli su ayrılmalıdır. İçməli suyun başqa məqsədlərlə istifadəsinə qadağa qoyulmalıdır. İçməli su ilə maşın, xalça yuyulması, təsərrüfatların suvarılması kimi vərdişləri tərk etmək lazımdır. Bu sözləri Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri İradə İbrahimova martın 7-sində keçirilən mətbuat konfransında deyib. Ən vacib məqamlardan biri isə suya yanaşma tərzinin dəyişməsidir. Bu vasitə inkişaf etmiş ölkələrdə təbii resurslara, içməli suya qənaət etməyə imkan yaradan ən güclü vasitə hesab olunur. İçməli su qıtlığı probleminin olmaması üçün bir daha hamını suya qənaət etməyə çağırırıq deyə mətbuat katibi qeyd edib. Bugün Qubada kənd təsərrüfatı məhsullarının Novruz yarmarkası təşkil olunub. Səhər saatlarından açılan yarmarkada rayonun müxtəlif kəndlərindən gələn fermerlər rayon sakinlərinə öz məhsullarını təklif ediblər. Bugün Quba rayon icra hakimiyyətinin təşkilatçılığı ilə rayon meydanında kənd təsərrüfatı məhsullarının satış yarmarkası təşkil olunub. Yarmarkada rayonun Aleksiyevka, Zərqova, Qonaq kənd, Vəlvələ, Vladimirovka və s. inzibati ərazi dairələrinin kəndlərindən gələn fermerlər öz məhsullarının satışını həyata keçiriblər. Yarmarka zamanı fermerlər kənd təsərrüfatı məhsullarını bazar qiymətindən daha ucuz qiymətə satıblar. Alpan kəndindən meyvə gətirmişik, sarımsaq, kənd yumurtası, alma, kartof. Səhər tezdən başlanıb, ucuz qiymətdən 40 qəpiyə alma, kartof 50 qəpi, yumurta 20 qəpi, sarımsaq 3 kilosu 1 manat. Bazarda olan qiymətdən hardasa 20-30 qəpi fərq edir. Bazarda məsəl üçün 2-20-yə, 2-30-a satdığımız mandalini burada 2 manata verir. Banan həmçini. Bunları 80 qəpiyə bazarda 1-1-20 olanları 1 manata verir, 80 qəpiyə. Yarmarkada satılan süd və süd məhsullarının, müxtəlif ət məhsullarının, meyvə və tərəvəzlərin, müxtəlif çərəzlərin, arçılıq məhsullarının, şəfalı otların bazar qiymətlərindən ucuz olması alıcıları razı salıb. Quba rayonunda yarmarka təşkil olunub. Bu kənd təsərrüfatı məhsulların satışı ilə əlaqədar bir alıcı kimi mən də gəlib həmin yarmarkadan bazarlıq eləmişəm. Yəni hal-hazırda Quba bazarında ətin kilosu 10 manat olduğu halda burada hər halda 8 manata satılır. Yəni qoyun əti almışam. Qoyun əti məsəl üçün bazarda 12 manatsa burdan 10 manat almışam. Qoz bazarda 5 manatsa burada 2 manat yarımı 3 manata satıb almışam. Həm də fındıq da həmçinin 5 manata 6 manatsa burada fındığı da 3 manata almışam. Demək olar ki, hamısı münasib qiymətlərdir. Kartoşka da, soğan da hamısı bazar qiymətindən aşağı sevildi. Hər şey münasibdir. Qeyd edək ki, kənd təsərrüfatı məhsullarının satış yarmarkalarının keçirilməsində məqsəd Novruz bayramı ərəfəsində rayon əhalisinin artan tələbatını ödəmək, məhsul bolluğunu yaratmaq və süni qiymət artımının qarşısını almaqdır. Novruz yarmarka bayram günlərinə kimi hər həftənin şənbə və bazar günləri təşkil olunacaq. Qətərin və Livanın populyar qəzetlərində Azərbaycanın turizm potensialından bəhs edən məqalələr dərc olunub. Xarici kütləvi informasiya vasitələrində dərc olunan məqalələrdə paytaxt Bakının qədim və müasir tiklilərinin, Xəzər dənizinin gözəl sahiliyən ərazilərinin, valehedici qarlı dağların Azərbaycana gələn turistləri məftun etməsindən, ölkəmizin turizm potensialının inkişafından, bu sahədə yaradılan infrastrukturdan danışılır. Yazılarda ölkəmizin tarixi məkanlarından, turistik yerlərindən söhbət açılır. Bakının, Qusarın, Qəbələnin gəzməli görməli yerləri barədə məlumat verilir. Qeyd edilir ki, Bakı dünyada dəniz səviyyəsindən aşağıda yerləşən yeganə paytaxt, üstəlik ən böyük belə şəhərdir. Xəzər dənizinin sahilində yerləşən Bakı bu dənizin hövzəsindəki ən böyük şəhər statusunda daşıyır. Məqalələrdə bildirilir ki, Azərbaycandakı tikililər müxtəlif üslubların möhtəşəm harmoniyasıdır. Bu binalarda yüzilliklər ərzində baş vermiş mədəni dəyişikliklər əks olunur. Ölkənin hər yanında minarələrdən tutmuş mozaikalara, orta əsrlərə aid tiklilərdən müasir dövrün nümunələrinə dək müxtəlif binalara rast gəlinir. Bundan başqa Azərbaycanın hər bölgəsinin
kəndinin özünə məxsus xüsusiyyəti var. Həmçinin yazlarda Qusar şəhərində Şeydir Əliyev prospekti və rəsim qalereyası, eləcə də Şahdağ qış-yay turizm kompleksi barədə məlumat verilir. İllinois Universitetinin alimləri tərəfindən aparılan tədqiqatlar nəticəsində burger və pizza kimi zərərli yeməklərin istifadəsinin tez bir zamanda ürək-damar sistemində mənfi dəyişikliklərə gətirib çıxaracağı məlum olub. The Daily məlumat verir ki, bu zaman damarlar daha az elastik olur. Aparılan hər iki tədqiqatın nəticəsi bir mənalı olaraq, aşağı sıxlıqlı lipoproteinlərin zərərli olmasını və onların daha az yayılan oksidləşdirilən versiyasını göstərib. Birinci tədqiqat çərçivəsində laboratoriya sıçanlarını balanslaşdıran qıda ilə yedizdirib və yaxud da yağ və karbohidratlar çox, zülal az, əsasən fast foodla saxlayıblar. İkinci qrupda da elastiklik kifayət qədər tez itirilib. Öz növbəsində insanın endotelial hüceyrələri ilə aparılan işlərdə məlum olub ki, aşağı sıxlıqlı lipoprotein Proteinlərin və onların oksidləşdirilən versiyası hüceyrə membranlarını daha bərk və qalın olmağa məcbur edir. Birlikdə onların mənfi effekti güclənib. Bununla belə hüceyrə membranının pis tərəfə dəyişmək üçün çox cüzi miqdarda oksidləşdirilən aşağı sıxlıqlı lipoproteinlərin kifayət edir. Məlumdur ki, oksidləşdirilən aşağı sıxlıqlı lipoproteinlərin damarda yığılmalarının və tıxanmalarının əmələ gəlməsinə səbəb olur. Maşında gedərkən niyə ürəyimiz bulanır? Bu, bir çox insanın başına gələn bir halda. Özəlliklə, uzaq yola avtomobillə qət edərkən mədə bulansı və baş gicərlənməsi hər kəsi narahat edir. Bəs bunun səbəbi nədir? İzləyək. Statistik məlumatlara əsasən, dünya əhalisinin təxminən 25-30% maşında gedərkən mədə bulantısı və baş gicəllənmədən əziyyət çəkir. Bu hal əsasən maşında, avtobusda, qatarda, bəzən isə təyyarədə səyahət edərkən yaranır. Nəqliyyat vasitələrində kitab oxuyarkən, telefona və s. baxarkən daha da şiddətlənir. Bu problemdən əziyyət çəkmə dərəcəsi insandan insana dəyişir. Bildiyimiz kimi, bədən tarazlığının saxlanılması üçün gözlər və daxili qulaqdan mərkəzi sinir sisteminə müəyyən siqnallar göndərilir. Məhz bu prosesdə olan uyğunsuzluq nəticəsində mərkəzi sinir sistemi beynə səhv məlumatlar ötürür. Bir çox insana bu genetik kodlarla ötürülür. Məsələn, anada varsa gələcək övladları da bu problemlə qarşılaşırlar. Bütün bunlarla yanaşı yola çıxmazdan bir gün əvvəl, uzun səyahətlər zamanı isə bir həftə əvvəl meditasiya və ya yoga ilə məşğul olmaq məsləhət bilinir. Maşınla yol gedərkən sözü gedən əlamətlər biruzə verməsin deyə müxtəlif dərman vasitələrindən istifadə olunur. İlkin olaraq çarə kimi görünən bu üsulun təsiri keçən kimi analoji hal davam edir. Halbuki, daha sadə üsullarla səyahətimiz daha xoş olar. Səyahətimizin kabusa çevrilməsinin qarşısını almaq üçün bir neçə sadə və hər kəsin edə biləcəyi vasitələr var. İlkin olaraq, səyahətdən əvvəl çox yağlı yeməklərdən uzaq durmaq məsləhət görülür. Lakin tamamilə ac qalmaq da düzgün deyil. Avtomobilin daha stabil, yəni az hərəkətli, yerlənməyən oturacaqlarında əyləşin. Qəhvə və duzlu qidalardan, o cümlədən siqaretdən uzaq durun. Bu vasitədə sizin mədə bulantınızın qarşısı alınacaq. Ən sadə üsul isə olduğunuz mini vasitəsinin pəncərəsini endirib hava almağınızdır. Alimlər qeyd edir ki, səyahət zamanı mümkün qədər stabil bir nöqtəyə baxın. Ən optimal üsul isə nanəli saqqızdır. Cirit at üzərində oynanılan idman növlərindən biridir. Atlı cirit türklərin 100 illərdən bəri oynadığı gəlinəksəl oyundur. Türklər bu atlı oyunu Orta Asiyadan günümüzə qədər gətiriblər. 19-cu əsrdə Osmanlı dövlətində ən populyar sporlardan olub. Keçmiş çağlarda at və əsgərlər gümrah saxlamaq üçün atlı cirit idman növü yaradılıb. Atlı ciritdə heç bir idman münasibətlərində olmayan rəqibi bağışlama şəklində bir davranış vardı. Rəqibin ön hissəsini kəsən və onu ciritlə vurmaq imkanı olduğu halda vurmayan idmançılar, vurmadığı və bağışladığı zaman xal qazanır. Başlıca oyun sahəsi at meydanıdır. Bu oyun cümə günləri cümə namazından sonra keçirilir. Bir yandan da cirit oyununda ölüm olmaması üçün daha əvvəllər xurma və meşə ağaclarında 70-100 sm uzunluğunda hazırlanan ciritlər. Daha sonralar qabaq ağacından hazırlanmağa başlanıb. Çubuqların ucları silindir şəklində yuvarlaqlaşdırılır. Qabıqları yonulur. Bu, yaralanma və ölüm hadisəsinin qarşısını almaq üçündür. İlk ixtisas klubu Ərzurumda 1957-ci ildə qurulmuşdu. Bundan 40-50 il əvvəl bütün Anadoluda oynanılan bu oyun son illərdə Ərzincan, Ərzurum, Uşaq, Bayburt, Ankara, Manisa və Qars bölgələrində yaşamağa davam edir. Ayrıca qeyd etmək olar ki, bu oyun İran, Əfqanistan, Türkistan və digər Asiya bölgələrində canlılığını sürdürməkdədir.
Belə dəyərli izləyicilər, yeniliklərin çatdırmaq istədikləri bunlar idi. Sizə xoş həftə sonu diləyirik. Hələlik.